Qasımov Ramin Raviloğlu, Ağdam rayonunun Abdacıraqlı kəndindən məcburi köçkün. Bax, bu hal-hazırda gördüyümüz evdə mən kirayə işini yaşayıram. Neçə illərdir cənab prezidentimizin qaçqınlara göstərdiyi diqqət və qayğıdan mən kənarda qalmışam. Hər dəfə ev tikilir Bərdə rayonunda qaçqınlar üçün düşərgə, şəhərcik salırlar. Mən gedirəm, müraciət edirəm, deyirlər sizə düşmür. Siz hələ gözləyin, siz hələ gözləyin. Bax, bu mənim ev problemim. Mən xahiş edirəm, cənab prezidentdən, heç kəsdən yox. Heç kəsdən yox. Nazirlər, nə bilim, iş başında oturan o tırnaq arası məmurlar vətəndaşlarla cənab prezidentin arasına səd salır. Bizim səsimizi, xahiş edirəm, çox dönə-dönə xahiş edirəm, bizim səsimizi cənab prezidentə çatdırasınız. 2005-ci ilin xəstəsi, bax, mən bu ailəmdir. 2005-ci ildən sağ bu çanağında sümük xəstəliyindən əziyyət çəkir. Dəfələrlə də müraciət eləmişik Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi, Azərbaycan Respublikasının Prezidenti, cənab İlham Əliyevlərə. Bax, bax, cənab Prezident, baba sizin adınız yazılıb burada. Cənab Füzuli Ələtərov, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi. Ondan sonra Ailə Uşaq Komissiyasının sədri Hicran xanım Hüseynova. Ondan sonra Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev. Bax, bu məktublar hamısı sizə ünvanlanır. Heç birindən də müsbət cavab almadığımızdan mənim, bax, üzr istəyirəm ifadəmə görə, həyat yoldaşımın xəstəlikləri günü-gündən şiddətlənir. Mənim maddi durumum imkan vermir ki, bax, bu da bunların diaqnozları. Bax, bu da bunların diaqnozları. Görsünüz, bunları bir-bir göstərib ekrana tutmağa lüzum yoxdur, mailə gəlir. Bax, alın. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi. Mən ünvanı sosial yardımdan yararlana bilmirəm, cənab prezident. Mən sizə də səslənirəm. Bax. Səbəb nədir, deyirlər? Səbəb odur ki, sənin adında avtomobil var. Axı, sizin adınızda avtomobil yoxdur. Mən o avtomobili Rusun sözü ilə desək, Rus dili ilə, Rus sözü ilə desək, davir Rusan idarə edirəm. Mülkiyyətim deyil mənim. Sabahları maşın tek pasportunda kimin adı varsa, problemi yarası gəlib alacaq əlimdə. Mən onu davernusuna sübut eləyə bilməyəcəm ki, bu avtomobil mənimkidir. Onu 3-5 dənə dostum alıb ki, bala, getirsin olmasa, bax, bu 2 dənə xəstəyin dava dərmanını al o maşından. Qarının yağlı yavan çörəyini al, apar. Evin kirəsin bir təcrübə edirsən. Ağdam rayonun Milli Təhlükəsizlik Nazirliyinin şöbə müdiri orada Ağdam rayonu üzrə. Məni anlattı. Dərdəninki hədəliydi mən. Gələk onu götürək oradan. Mən dərdimi götürüb gelmişdim, ey ora, məni götürmək lazım deyil. Mən bu dərdimi sərimi aradan götürmək lazımdır. Mən bu evsizlik problemimi aradan götürmək lazımdır. Mən bu təminatımın olmamağını aradan götürmək lazımdır. Hansı dəfə müraciət edirəm Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, sən az təminatlı deyilsən. Mən təminatım yoxdur, nəinki az təminatlı. Təminatım yoxdur. Oğlunuzda hansı xəstəlik var ki? Oğlum. Bir, epilepsiya xəstəliyindən, bax, Daxil İşlər Nazirliyinin tibbi idarəsi, Respublika Hospitalı, Heydarov adına. Diaqnoz qoyub ki, başında 4 dənə ocaq var. Epilepsiya xəstəliyinə səbəb olacaq aktiv ocaq. Bax, bu 11 yaşında uşaq. Bax, bu da mənim evimin əşyaları. Yəni, əgər evim demək olarsa, yəni mənim evim yoxdur. Kirədə qalmam burada. Mən kirə kvadrat verməsəm, mənə heç kəs evinə salmaz. 2005-dən sərhədimdə biraz narahatçılıqlar baş verdi indiyənə kimi. Biraz indi də çox ilə bir ağlarım dəhşətli olur. Neçə dəfə müraciət eləmişik. Cənab prezidentimizə müraciət eləmişik. Mehriban xanıma müraciət eləmişik. Səhiyyə Nazirliyinə müraciət eləmişik. Heç biri də cavabsız qalıb. İndiyənə kimi də harası əl atmışıq, ili bir əl boş qayıtmışıq. Heç kəs bizim işimizə baxmıyor indiyənə kimi. Yəni bu problemlərimin hamısını önə gətirməkdə, bax belə ortaya töküb dərdimi danışmaqda bu video qarşısında. Dərdimi danışmaqda bir dənə mənim məqsədim budur ki, göydə Allah, yerdə cənab prezident, bu dövlətin başçısı. Xahiş edirəm, dönə-dönə xahiş edirəm, mən bu problemlərimi aradan qaldırılmasında mənə köməkliyi eləyəsən. Cənab prezident, mənim səsim, mənim sözüm, mənim istəyim sizdəndir. Heydər Əliyev kimi şəxsiyyətin oğlu
Heç vaxt vətəndaşına bir canə qala bilməz. Mən bu işi sizdən gözləmirəm. Mən bu işi sizin iş başına qoyduğunuz məmurlardan, dırnaq arası iş başında oturan şəxsiyyətlərdən gözləyirəm. Sizdən yox. Sizdən mən ancaq kömək gözləyirəm. Bu ailəyə, bu evə, bu vətəndaşa, nə bilim, bu atıya. Mən də atayam. Bu da anadır. İstəyir öz balalarına nəvaziş eləsin. Ana qayğısı göstərsin. O qayğılardan kənarda qalıb. Ev işi görə bilmir. Çöl işi görə bilmir. Bilmirəm evdə işləyəm, bilmirəm gedəm çöldə işləyəm. Yenə deyirəm, cənab prezident, çox-çox xahiş eləyirəm, çox-çox xahiş eləyirəm, mən bu problemlərimdə mənim yanımda olasan. Dövlət başçısı kimi, nə bilim, ali baş komandan kimi, nə bilim, bir ata kimi, bir ailə başçısı kimi, cənab prezident, mənim səsim, mənim köməyim, mənim istəyim sizdəndir. Yenə deyirəm, Allah rəhmət eləsin, Heydər Əliyev kimi şəxsiyyətin oğlu, Vətəndaşa bir canə qala bilməz. Mən ona inanmıram. İki evladımın öz başımdan keçərəm. Mən inanmaram ki, Heydər Əliyev kimi şəxsiyyətin oğlu vətəndaşına bir canə qalsın. Bu cür gözəl imtiyazlar yaratmışsınız. Ünvanlı sosial yardım kimi. Qaşqınları evlə təmin edirsiniz. İş yerləri açılır. Heç birindən mən yararlana bilmirəm. Heç birindən. Sanki mən bu ölkənin evladı deyiləm. Sanki mənim oğlum gələcəkdə Azərbaycan Respublikasının silahlı qüvvələrində çalışmayacaq. Gedib hərbi xidmətini çəkməyəcək. Bu uşağa ana lazımdır, yoxsa yox. Bu uşağa bir problemsiz həyat lazımdır, yoxsa yox, böyüsün. Hər şeyə yox deyə deyə, hər şeyə yox deyə deyə. Bu nə cür, hansı rifahla, hansı ruh yüksəkliyi ilə böyüyür bu uşaq? Evsiz, eşiksiz, ata ev tapmadın. Hər səhər çıxıram evdən, axşam qayıdıram ata ev tapmadın. Bu uşağın dərdi ev dərdidir. Bu uşağın dərdi bu dəqiqə oxumaq, bu uşağın dərdi elm, təhsil, bilik. Cənab prezident, yenə deyirəm, mən sizdən kömək istəyirəm. Mən sizdən və sizin ailədən, respublikanın sahibi kimi, prezidenti kimi, başçısı kimi sizdən kömək istəyirəm. Mən də bir Ağdam rayonunun Abdülcəraflı kəndindən, Qasımov Ramin Rabiloğlu, məcburi köçkün kimi, ümidim göydə Allah yerdə sizsiniz.